Salam Mələk. Nə tərsiz? Əvvəla istilərin düşməsi münasibəti ilə bütün Azərbaycan xalqını, yubkaların qalxması münasibəti ilə bütün cavanlarımızı təbrik edirəm. Gözəl həyatdır. Ürək xəstələrə Allahdan şəfa diləyirəm. Havalar istiləşir, qardaş. Kimisi bağa gedir, kimisi rayona. Mən də dedim, çıxıb gedim da rayona da geyim, bir istirahat eləyim. Amma sən saydığımısa, gör bizim avtovağzal nə sayır. Nəysə, gəldim avtovağzala, rayon avtobuslarına çatmamış. Bu tərəfdə gördüm bir konduktor yafıb bini yaxasından. Gəl, Sumqayta, tez elə, dən min çıxaq gedək də, qardaş. Həmən Sumqayta getmirəm, bax. Həy, adam sən nətə ya getirəcəm, sən gözdür, hə, adam sən, qutar. Elə bir ki, anam bağına oturub. Qalacağın olsun, o tutsa ki, de. Valla, mən xaçmada qeyirəm, qorma ol. Nəcə gedim Sumqayta? Ama gedək Sumqayta kimi, bir anam məddədə canım çıxır ala. Vəqinə orada səqal, çünki o sana da xaçmasa da. Həl, bir sənə gəbə gəbə. Baba, aşağı çıxan söhüş var, söhə qapım alaz. Baba, getdin. Sağ. Naxada oradan sevişdim, çıxdım ki, aləm qarşıcaq bir-birinə, mənə də göndərəcəklər Sumqayta. Bu tərəfə baxdım ki, bir dayımızdır deməli. Qadın paltalları, qadın əşyaları satmaqdan kişi arvat sifəti alıb. Elədir, vat sifət. Malları satırıb gəlir, demə bu böyük razmerlər. Lərdə düzüm, qəşə, pamadalar, zatlar. Bəli başı, pamada bu dəqiqə. Bu pamada döyünə, bu başqa aləmdir. Dəqiqə bax, zəhmət olmazsa. Nə tərdir? Əladır. Neçədir? Hə, daha ucuz belə yapsa, bunu belə bilməzsən, bunu gələk sürtüb baxarsan, bu dəqiqə. Nə tərdir, başı? Buna var, hə. Yaxşı deyə dayım, burası qiymətini bilmək olar onun. Bir dəqiqə dayan, bunu ancaq tuşla, bu pamada belə gedəndir. Bir dəqiqə tuşları da fiyəliyim. Qəşək. Nə tərdir, başı? Dəqiqə pudranam, səni bir bəzəmək bəzsin ki, dayan, dəqiqə zəmin azadlar. Gəttin, bacı? Almırsan? Nə bax, sənə anan başın yoxdur, hə? Qurumca. Qalışıq. Bənə oradan biraz qabağa kesmişdim, taksi şoförü qabağım kəsdi. Hara gəlsən, hə? Hara gəlsən? Rayona. Qol, qol, qoxma yine, otobaşına. Üç dənə şirvayı qəldi üçün, səni tutsun rayona. Yox, yox, sağ ol, mən elə avtobusdan gedirəm, mənə baş eləyəm. Ola, maşın da öyle qəqəş, ceyrandı! Mənə ceyran lazımdır, öyle maşın lazımdır, qəqəş, mən ceyran... Ola, maşın demirəm, ey, içəri bax, ceyrandı! Maşın pəncərəsindən içəri baxdım, mənə ceyran deyir, içəri də mənə qaşqaldaq baxın. Qaqa, budur ceyran? Aclıq aksiyasına qoşulan ceyranlara oxşur bunu. Nə var çörəyim? Ala, üç dənə şirvan verirsən, daha 23 şirvan verirəm, otur çıxan gedək də, hə? Daba, getdün. Yadıma su ki, bilet almaq lazımdır. Elə gəlib kassanın binasına girmək istəyirdim ki, bir dənə qışqırır qopdu. Onu gördüm ki, çöldə ekarsın pat belə sartladı. Şoför rolda quruyub belə. Bu nə səsidir, qarda? Girmişəm talpa millət, mələ biləm havayı bilet satmalıyırlar. Gəlmişəm onlarla, bunlarla, gəlib görəm 200 kiloya yaxın bir arvat, baş girib kassaya, çıxmır. Valla, qarağa, bu nəydə? Bu, bura nə tərkir, ha? Vaho! Bir dənə də qardaş, xalanın beynini çürüdür. Ay, ay, bacı, çıxarma şu da! Bilet almalıyam, mənim arvadım habilədir, başa düşdə. Biz əhd eləmişik ki, uşağımız rayonda olmalıdır. Getməliyik biz, və... Qıratan bilə, ay, ki, sabah sənin 300 qramlı kutuyun olacaq deyənəm. Biz 200 şoralı arvadı itiririk burada, cəndək qədər buradadır. Mədəniyyətin olsun. Haa, olmaz, olmaz, hədəbə yeri-yeri. Nə qədər? Bəli, sən bura nə tər gülmüsən, qay, bəli. Komediyasan, Ya, sarabat. Dəyəm deyək, fikirləşək, görə nə qədər? E, niyə, bir fikir deyək, bir fikir deyək, arvadım rəyət sıxılır burada, nə qədər? Bəli, söz deyəm, belə çıxmasın, hə, bir qardaşlarına bir Azərbaycan olur ki, məsləhət görürəm. Olarmı uşaqlarla səni belə bir köməli, tutaq, tutaq, tutaq. Sən öl buradan çıxsam, sənin meydiqə qoyacaq. Tanmasın mən elədiyi təklifə bax, tərbiyəsiz. Yaxşılıq demək, nədir? Müsəlmançılıq, görürsən, bana yaxşılıqdır, bana görürsən.
Sen zamanı güvenip böyle danıştın, öyle mi? O zaman geçsin, sen o prinsipa bu gün eve gitmeyeyim. Kendim burada tepede kalıp sarı tuşuna koyayım. Ben talep... Senin burada dişlerin karnına tuşum sen de bak. Aa, bas da arvat kıyılakdı, ne işin var? Hadi çekil, sen dağıtacağım arvat, ne kadar? Kardeşi güçlen aralaştı, şey yer şişit, kanın uzak hele. Erden bir kardeş çıktı. Ne oldu be burada? Görüm sen ne oldu be? Bacı kastıya kella vururum. Ben şeye gülmezler. Ben akılınız 30 gramı. Çıram kalan timsalında tüm Azerbaycan futbolcuların sağlığına. Göğün olsun ki oval kapılara böyle dakik zarbalar edilirsinler. Bacı sen futboldan başını çıkıyor bacı. Futbolu bilmirem, başım buradan çıkarından sonra sen medyaya koyacağım. Cehennem ol. Siz benim katıma dersiniz, benim çok ince, köfre, yüreğim var. Ha, ağlaşma, kurma, cehennem ol, yırtçı. Davay, bunu araştıran bir fotoğraf geldi. Şekil çektiren var. Ben ölüm kadra bak, kurban oğlum, kadra bak. Başıl senin bir şekilini hatıra olarak bir sekiz Mehmet'ten kardeşin tutup kaynan sana. Yeterdir. Oturum böyle tarihi zatta yazdım ki kocalan da yadın al. Sen inanırsan ki spora gir kelle vur bu tür tabii alınmayacak. Gör ne kadar güzel çekeyim. Aa şekil çekme baktı cemaat burada can verir ki. Ne oldu be ki başa çektirir. Başa çekeyim. Aa çektim zor istemiyorum çıkardım ben buradan. Arabanın vaziyeti gördü ki. Geçti de haraplaşır. Bu taraftan bir kardeş kaydı. Aa hiç adamsız, üçten bir sizin başınız. Buru, buradan çıkartmak için baş lazımdı. Baş haradadır? Baş benim kardeşim dedi. Kardeşim haradadır, kardeşim rahımdadır. Ben sen gelirim kardeşime, sabah kimi hala burada fitiyar özün yola verir. Televizyon zat koyacak, teleseriyalarda da bakar edeyim. Sabah kardeşim gelecek bura, senin kardeşin ne iştir bu şey? Kirayında zatta kimi zibile zata düşmüyor. Palçıkazda hamsını o da çıkardır. He, onu benim nenem de çıkardır. Onu da git nenem özen gele gelsin çıkartsın. Ne dedi? Bu vakit halamın sesi alem bürdü. Ha biriniz gelin görün bura nefesim kesildi. Biriniz gelin görün. Dedi bacı ne olur? Sen Allah bayaktan bana bacı bacı değilsen bir elim kaşınır gör ne kalsa. Öldüm ben burada day. Burada kapacı ona demektir. Ben burası Azerbaycan o için bu mesuliyeti üzerime götüreceğim. Bakmayarak ki kıraktan görebilirler benim ailem dağılabilir. Ama ben bunu eleyeceğim. Bir dakika başlayayım. Baş buradır. Yaş tepişem. Biraz aşağı. Kasrını soksturam, tapacağım dayaka, telefme. Diyerler ki, kim kimi çok istedi, onu tez tapır. Bacı, haraya durdu, ne oldu? Ha, biraz da aşağı, biraz da. Bacı, tam diyorsan ki, geri sen iş sansan, bu düz yetmiyor bu. Bacı! Biraz da lap aşağı, ayda dönen kılsam karşınızda, başı götürüm sana, yıkan. Ah, önün Allah yıkmasın senin teklifler de. O yerden, o teklif verir bir yerden. Bu kardeşim biri kaldı ki... Bu boyda baş buradan çıkmayacak. Sen bunu saçına bak kurbanım. Bu saçtan bunu buradan çıkartma olar. Bunun başı kırkılmalıdır, vesselam. Başka variant yok. Dellaya zengelliler, 30 dakikadan sonra dellek gelip. Bir dellek gelip. Bu kalımdaş ki... İnanırsan ki göz görsen bir altında. Daim bir pirtoskası var, bilinir ki bunun kuruğu ne tarz baş kırkandı ümumiyyətcə. Yani dostları kırdı da bunun başı. Tez açtı diplomatını, payanlik, nem televizor lampası, demir, dümür, de doldu. Kaçını bir taraf tattı, bir pastı kaçı tattı. Kim baş kırkılacak, biraz zel dolun. Zel dolun biraz. Biz ya bir de bu hanımın. Aya bu boy daha başı kırkma o. Bunun yüzünü niye örtmüşsünüz ha? Baş kavaktadır. Aha kavakta baştı. Ha. Bu ne başta? Bu ne saçtı? Bu süpürge taylarını neye saklıyorsak sen? Hala gördün mü? Vassala. Ha, nedir? Ne karakındı? Ben bir dakika sen tutmaya yeri yoktu gerek kullanmasın. Başka bir yer tut. Bela yakışı demek burada. Yok bacı bir seninle sardı. Burada pol boksun yeri yoktu. Ancak dazala olmalıdı. Öyle hem de biraz başın havaza çeksin. Ta yazdı zaptı böyle. Ay sen ne dalmışsın? Yarbat kaynağı keçer. Ha gel şey be yarbat kaynağı. 5 milyon pul verin. Ne almalıyım ben? Tamam çek dur. Kıptay'da maşını kodlayanda, avtovazanın öbür tarafında sigaret karafkalarında sirkelendi. Öyle bir maşın kaynan gelip daim. Kırrrr, o şimdi bir riyad burayla gitti, bir riyad burayla avtovazalda çıklar söndü.
Xalam 70-ci illərin rock and roll ustalarını oxuyur. Nətərdir? Can, əla. Gör qurbanın parmaq birlə işığa vaxt keçirir. Pirçaskaya bax, qurbanın. Sənə bir gitara verəcəm, elə bil, dağıdasan, elə. Sağ ol, bacı, əla. Ha, nə oldu? Ha, bu nə boşdur bu adam, orasına çıxacaq adamsan. Valla şıxlar yoxdur. Dört tane şirvan verin, oturun gözlüyüm, yoxsa mən tüşe edirəm. Qardaşlar bir təhər yola saldılar, xalanın başında qalıb o vəziyyətdə. Xanım, çox saçlar götürülüb, görəb də sənin deyən nə qarır. Davay, tutun görə, xanım, ü deyə ü. Ay, ü niyə? Ü deyəndə boğaz incəlir, ü deyə ü. Tutun görə, getdik. Allah! Bacı, neyə görə özündə bir tüs eləmirsən ki, yəni başın çıxır, çıxmır, nə qarıq biz? Ay, onu biləm ki, ki, boynum yar olur. Və nə qarıq biz, neyəyək? Cəbəlləyək, bu ətəfdə şofer çıxdı. Ey, ey qardaş. Kollektivi, burada işləyirik, adamsız, hə? Niyə görə xeyrə para buna buna verirsiniz? Şülüyünüz olsun, dört dənə şirbon verin, karısın dalım verin, trosu qoşum, sürüyüm olsun. Ha, ha, bomba taşlısı ya. Rezat elədi. Bazı dört tane şirvan var. Ha, var, onda ne de var. Vəssalam. Sen birden babalaca özünde bize rukulofka ver, senin bir belə sürüyat da ala. Ki kapıdan karı düşün, rahat çıkardak sen. Tamam, kömək elə orada, kömək. Kömək elə bu. Ha, burada həkimlikdən zaten baş çıxan var. Ha, mən həkiməm, mən həkiməm. Ha, sanı qalsa, həkiməm bayaqda ne deyirlər bize? Ne həkimsən? Mal. Belə baxanda elə güclü fərq yoxdur. Gör nə qarısan. Dayım əlinə torbadan balaca bir ağ sıçan çıxartdı, evdə zatda saxlayırlar onunla. Düz qoydular xalanın on başı üstə, bax bura. Bəs, xanım, panikə ehtiyac yoxdur, qışqırmaq da lazım. Dül, burada belinizdə balaca bir sıçan gəzir. Xala yoxdur. Kasta da yoxdur. Bir də gəlib görəyə karusun dalında girif edirəyə. Hə, sənin başı qordan gücdən çıxartdığım, səni burda kim çıxartacaq? Həvaşə, dağılışın evə, püsüyor, davay, dağılışın. Gördüm ki, orada 8 saatlik iş var, avtobusda çıxıb gedib. Düzdür, mən yubansam da, ancaq atalar sözünün hikmətinə bir daha inandım. Burnu girməyən yerə başını soxma. Sağ olun.